Bu gün əməkdar incəsənət xadimi, Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü, polkovnik Abdulla Qurbaninin 60 yaşı tamam olur. Torpağa qurban olum, qurban olum daşıma, qurban olum yazıma, qurban olum qışıma. Ay qurbani, demə ki çatdım 60 yaşına. 60-dan sonra gələn aylar, illər gözəldi. Sənətkar yaşada bizim ellər gözəldi. Zirvədə ayıq, sayıq, igid. Bugün sabah gəlirik, möhkəm dayan, Qarabağ. Lalələrdən don geyin, lala boya, Qarabağ. Köçən ellər qayıdır, oyan, oyan, Qarabağ. Qələbə şərbətini içənlərim var mənim, vətən deyib canından keçənlərim var. Abdulla müəllim, Vətən uğrunda kollektivi sizi doğum gününüz münasibəti ilə təbrik edir. Sizə sağlam can, diləklərinizə yetməyi, işlərinizdə daim öndə getməyi arzu edir. Şair yaradıcı könlünüz hər zaman çiçəklənsin. Doğum gününüz mübarək.